Günəşə nə qədər yaxınlaşmaq olar? Uşaqlıqda hər kəsin arzusu günəşə, ulduzlara çatmaqdır. Günəş sistemindəki bütün cisimlərdən bəlkə də ən çox uzaqlaşmaq istədiyimiz elə günəşin özüdür. Bu şualanan ulduzun səthi onun ən soyuq hissəsi olsa da, 5500 dərəcə temperaturu demək olar ki, istənilən maddəni alovlandıra bilər. Bəs günəşə nə qədər yaxınlaşa bilərik? Alimlərin fikrinə görə, bu vəziyyət kosmos kostyumunda və ya kosmik gəmidə olmağınızdan asılı olaraq dəyişir. Araşdırmalara əsasən, tezliklə günəşə insanlı bir vasitə göndərmək planda yoxdur. Lakin araşdırmacılar insanın hansı məsafədən qayıda biləcəyini hesablamaq üzrə işlər aparıblar. Hesablamalar çox təəccüb yaradıb. Təxmini hesablamalara görə, inanılmaz məsafədə günəşə yaxınlaşmaq mümkündür. Günəş yerdən təxminən 150 milyon kilometr uzaqdadır. Messenger-in istilik qoruyucusu üzərində işləyən mühəndis Ralph McNutt bildirib ki, hazırki kosmik kostyumlardakı texnologiya kosmosun dərinliyinə tab gətirmək üçün nəzərdə tutulmayıb. Standart kosmik kostyum astronavtı 120 dərəcəyə qədər xarici temperaturda nisbətən rahat saxlaya bilir. Günəşdən gələn istilik məsafəyə əsasən dağılır. Kosmosda olan biri günəşdən təxminən 5 milyon kilometr məsafədə bu istiliklə qarşılaşmağa başlayır. Bu vəziyyətdə astronavtın ölməyi qaçılmazdır. Kosmik gəmi isə nəqliyyat vasitəsinin və onun sərnişinlərin sağ qalmasını təmin etmək üçün atmosferdən orbitə qayıdan zaman yaranan sürtünmə istiliyinə görə tənzimlənərək hazırlanır. Bu tənzimlənmə 2600 dərəcə Selsiyə qədər olan temperaturlara tab gətirmək üçün nəzərdə tutulub. McNutt-ın sözlərinə görə, bu qalxan bütün kosmik gəmini əhatə etsəydi, astronavtlar günəşdən 2 milyon kilometr uzaqlıqda uça bilərdilər. Mən bu məsafədən çox əvvəl geri qayıtmağı tövsiyə edərdim. Temperatur yüksəldikcə, qalxanlar tamamilə sıradan çıxar və kosmik gəmi bir dəqiqədən az müddətdə alovlanar, deyə McNutt qeyd edib. SpaceX